Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Videomu diqqətlə və sona qədər izləyin. İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyası Zəngəzur dəhlizi ilə bağlı yeni bəyanat verib. İranlı deputatlar beynəlxalq səviyyədə tanınmış sərhədlərin və ölkələrin ərazi bütövlüyünün qorunmasının qaçılmaz zərurət olduğunu bildiriblər. Bəyanatda açıq şəkildə Zəngəzur dəhlizi ifadəsi işlədilməsə də, İran parlamentinin bu projeyə qarşı çıxdığı məlumdur. İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının bəyanatında istənilən sərhəd dəyişikliyinin qəbul edilməzliyi və bunun beynəlxalq hüququn prinsiplərinə zidd olduğu vurğulanıb. İran İslam Respublikası region ölkələrini mehriban qonşuluğa riayət etməyə çağırır və Siyonist rejimin Şimali Atlantika Müqaviləsi təşkilatının Regionda siyasi konspirativ planlar şəklində həyata keçirdiyi fitnəyə laiqli və qəti şəkildə reaksiya verəcəkdir. İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyası özünə məxsus vəzifə və missiyasına uyğun olaraq Qafqaz regionunda baş verənləri daha həssaslıqla izləyəcək və İran xalqının hüququnu qorumaq üçün lazımi tədbirlər görəcəkdir bayanatda qeyd edilib. Bildirilib ki, İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyası Cənubi Qafqaz regionunda baş verən hadisələrlə bağlı müvafiq qurumların və ekspertlərin iştiraki ilə görüşlər keçirib. Bu görüşlərin nəticələrinin regionda sabitliyin və təhlükəsizliyin bərpasına kömək edəcəyi gözlənilir, məlumatda deyilir. Ümumiyyətlə İran israrla Azərbaycanın digər bölgələrini Naxtəvan Muxtar Respublikası ilə birləşdirəcək Zəngəzur dəhlizinə qarşı çıxır və son vaxtlar verdiyi bəyanatlarda sərhəd dəyişikliyi ilə bağlı məsələləri qırmızı xətt adlandırır. Mövzu ilə bağlı Cəfə İnfo-ya danışan Orta Doğu Araştırmalar Mərkəzinin rəhbəri Sədrəddin Sultan bildirib ki, İran Azərbaycanın uğurlarını reydonda yeni yaranmış siyasi, ictimai şəraiti qəbul edə bilmir. İran hakimiyyəti özünü əvvəlki vəziyyətə daha çox uyğunlaşdırmışdı. Bu da Azərbaycanın məğlub vəziyyətdə qalması idi. Bu zaman İran Azərbaycanı daha çox təzyiq edə və Azərbaycan qarşısında şərtlər irəli sürə bilərdi. Ermənistandan Azərbaycana təzyiq vasitəsi kimi istifadə etmək də asan idi. Amma indi vəziyyət dəyişib və İran hakimiyyəti bu vəziyyətə uyğunlaşa bilmir. Bu vəziyyətə uyğunlaşmaq üçün İranın Cənubi Qafqaz üzrə xarici siyasət kursu dəyişməlidir. İran tərəfi Azərbaycanla Ermənistan arasında normallaşma prosesi başa çatdıqdan, sülh müqaviləsi imzalandıqdan sonra bu iki qonşu dövlətlə necə münasibət quracaq, necə yanaşacaq? Bu mərhələyə hazırlaşmaqdansa ixtişar şəratmağı üstün tutur. Ermənistanla Azərbaycan arasında gərginlik yarada biləcək bütün məsələləri qaldırır. Problemlər yaradır. Zəngəzur dəhlizi məsələsi də bunlardan biridir. Azərbaycan tərəfi bəyan edir ki, Bakı ilə Naxtəvanı birləşdirəcək dəmir və avtomobil yolu xətti oradan keçməlidir. Ermənistan tərəfi buna razılıq verib, sadəcə olaraq Indiyana qədər o yolun haradan və necə keçməsi üçün yer ayırmayıb. Ermənistan bu məsələdə vaxt uzadır. Bəhanələr gətirir. Ermənistanın vaxt uzatmasında isə həm İranın, həm Rusiyanın maraqları var. Ekspertin fikrincə İran bu məsələdə ona görə maraqlı deyil ki, Türkiyə ilə Azərbaycan birləşəcək və bununla da iki qardaş türk dövlətləri daha da güclənəcək. O bildirib ki, İranın əsas qorxusu türk dəhlizinin qurulmasıdır. İranda bir sıra rəsmilər və mətbuat Səngəzur dəhlizini Turan dəhlizi, Türk dəhlizi kimi təqdim edirlər. İran isə bundan qorxur. İran ümumiyyətlə həmişə bu kimi məsələlər qaldırmaqla reallıqdan uzaq fəaliyyət göstərir. İran Turan məsələsi barədə Fars şovinizminin ideoloqlarından sayılan Ferdovsi öz Şahnamə əsərində yazıb. Bu günə qədər fars şovinistlərində İran-Turan savaşı adlı xof var. Ona görə də türkçə danışmaq istəyəndə Türkiyə adını tutanda belə İran Firdovsidən qalma xofu yenidən yaşayır və Zəngəzur dəhlizindən də xoflanır. Amma Türkiyə ilə Azərbaycanın bütün sahələrdə əlaqələri dünyanın heç bir ölkəsinə ziyan vermir. Bundan İran da faydalanıla bilər. İran hakimiyyəti bu məsələdə Türkiyə və Azərbaycanın birgə fəaliyyətindən xoqlanmaqla yanaşı, həm də Türkiyəni Azərbaycana qısqanır. Puğusqancılığa görə də region ölkələri xüsusilə Ermənistan və Azərbaycan arasında yaxınlaşmaya maneə törətməyə çalışır. Tehran həmişə özünə Ermənistanı Azərbaycandan daha yaxın bilib. Bu yaxınlığa görə Azərbaycanın maneə törədi və indi də bir sıra siyasi şantajla məşğuldur. Cuya reyonunda kimsə yeni sərhədlər müəyyənləşdirmək istəyir və s.ə. Soltanın sözlərinə görə İran Cənubi Azərbaycan faktorundan daha çox narahattır. Regionda Azərbaycan-İran, Azərbaycan-Gürcüstan, Azərbaycan-Russiya sərhədləri müəyyəndir. Bəzi ərazilərin sərhədlərinin müəyyənləşməsində müəyyən anlaşılmazlıqlar və bu danışıqlar yolu ilə çözülür. Oxşar məsələ Ermənistana da təklif olunub. Azərbaycanla Ermənistan arasında heç bir sərhəd yoxdur. Ermənistan tərəfi torpaqlarımızı işğal altında saxladığı dövrdə öz sərhədlərini də müəyyən etməyib. İşğal etdiyi Azərbaycan torpaqlarına öz ərazisi kimi baxıb. Bu gün isə məlum olur ki, Ermənistanın heç bir sərhəd nişanları yoxdur. Bir ölçənincə öz tərəfində sərhəd nişanı yoxdur. Başan, başqa nə düşmə başqa nə düşünmək olar? Azərbaycan bu sərhədləri müəyyənləşdirmək istəyir. Davamlı sürətdə qeyri-müəyyən sərhəd zolağından Azərbaycan ərazisi hücumlara məruz qalır. Son hadisələr bunu bir daha təsdiqlədi. Fikrimcə İran tərəfi Türkiyə-Azərbaycan yaxınlaşmasından təkcə bu iki dövlətin maraqlarının təmin olunmasına görə narahat deyil. O, həm də Güney Azərbaycan faktorundan Güney Azərbaycan Türklərinin milli haqqlarının təmin olması istiqamətində fəaliyyətindən narahatdır. Sadəcə olaraq bunu dilə gətirmir, görməzdən gəlir və Zəngəzur dəhlizinin məsələsi ilə bütün hiccəsini, kinini, nifrətini siyasi meydanə qoyur. İrandakı etirazlarda Pəşəkkiz, Kürtlər aktivləşir. Məhsa Əmininin öldürülməsi hadisəsi bütün beynəlxalq qələmdə İran'da qadınların hüquqlarının pozulması kimi təqdim olunsa da, etiraz aksiyalarının belə genişlənməsinin başqa səbəbləri də var. Bunu axar az açıqlamasında İran üzrə türkli ekspert Çağatay Balçı deyib. Onun sözlərinə görə etirazlar həm də etnik xarakterə malikdir. Əmini İranın Kürdistan bölgəsinin Saqqız şəhərindəndir. Ona görə onun ölümü ilə Etiraz mitinqləri eyni zamanda etnik xarakterdə daşınmağa başladı. Sadalanan səbəblərə görə, etirazları ümumi mənada qadın hüquqlarının pozulmasına qarşı hərəkət, spesifik şəkildə isə kürd siyasi hərəkətinin təzahürü kimi dəyərləndirmək mümkündür. Digər tərəfdən, İrandakı kürd təşkilatları və onların Avropadakı qolları prosesin inərisinə fəal şəkildə daxil olub. Baş verən etirazlar nəticəsində İranın parçalanacağı inandırıcı deyil, çünki Tehran artıq belə hərəkətlərə qarşı immunitet qazanıb. Lakin bu ölkədə qadın hüquqlarına bağlı hərəkətlər getdikcə güclənir, son baş verən hadisə də sözgedən prosesi daha da sürətləndirib. Hazırkı etirazların nəticəsi kimi bir sıra kür təşkilatlarının eyni zamanda Pujakın cəmiyyət çərçivəsində rəğbət qazanacağını düşünürəm. Çünki onların da bu məqsədlə qadın hüquqları ilə bağlı çoxlu sayda fəaliyyəti var. Ümumiyyətlə isə baş verən etirazların qısa müddət çərçivəsində xalq hərəcatına çevriləcəyini düşünmürəm. Dəyərlilər izləyicilər, bir videonun da sonuna gəldik. Videonu izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Videonu bəyənin, paylaşın və kanala abunə olun.